Prezident İlham Əliyev Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətini yenidən təşkili və bununla əlaqədar bəzi fərman və sərəncamlarında dəyişiklik edilməsi, bəzi sərəncamların ləğv edilməsi haqqında fərman imzalayıb. Fərmana əsasən Bakı Metropoliteni, Bakubas və Bakı Taksi Xidməti MMC-lərin ona qoşulması formasında yenidən təşkil edilib. Əmək Məcəlləsində və gender bərabərliyinin təminatları haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilib. Bununla bağlı Prezident İlham Əliyev müvafiq qanunu imzalayıb. Dəyişikliyə əsasən cinsindən asılı olmayaraq eyni işlə məşğul olan işçilərə eyni iş şəraitini yaratmaq, eyni və ya bərabər dəyərli müxtəlif işi yerinə yetirən işçilərə bərabər əmək haqqının verilməsini təmin etmək, eyni pozuntuya görə işçilərə fərqli intizam tənbihi tədbirinin tətbiq etməmək, cinsi mənsubiyyətə görə ayrı seçkiliyin və seksual qısnamanın qarşısını almaq üçün lazımi tədbirlər görülməlidir. Sənədə əsasən işə götürən cinsindən asılı olmayaraq eyni və ya bərabər dəyərli müxtəlif işi yerinə yetirən işçilərə bərabər əmək haqqı ödəməyə borcludur. İşin bərabər dəyərli olması əmək şəraiti, əmək funksiyasının xarakteri və qüvvədə olan vahid tarif ixtisas sorğu kitabçalarında nəzərdə tutulmuş tarif ixtisas xüsusiyyətləri nəzərə alınmaqla işə götürən tərəfindən müəyyən ediləcək.